Salam, bugün sizə 7-ci sinif kimyadan KSG 7-nin izahını verəcəm. Birinci sualla başlayaq. Aşağıdakılardan hansı turşudur? Turşular ümumiyyətlə tərkibi hidrogen atomundan və turşu qalığından ibarət olan mürəkkəb maddələrdir. Formullara baxaq. A variantında tərkibi metal atomu və hidroksid qrupudur. Biz hidroksid qrupunu görürüksə, artıq burada əsaslardan söhbət gedir. Yəni A aid deyil, bizə turşu lazımdır. Daha sonra B variantına baxaq. B-də isə H xlor verilmişdir. Bəli, tərkibi hidrogen atomu və turşu qalığından ibarətdir. Hidrogen xlorid də turşulara aiddir. Bir də oldu B variantı. Əsasların dadı necə olur? Biz dedik ki, turşular turş dada malik olan mürəkkəb maddələrdir. Əsaslar isə acı dada malik olan mürəkkəb maddələrdir. Yəni əsaslar acı dada malik olacaq. B variantı 3. Hansı zəif turşudur? A variantı hidrogen sulfid, B sulfat turşusu, C nitrat turşusu, D isə xlorid turşusu. Biz ümumiyyətlə qüvvətliliyinə görə turşuları iki qrupa ayırırıq. Qüvvətli və zəif turşular. Burada deməli sulfat turşusu, nitrat turşusu və xlorid turşusu qüvvətli turşulara aiddir. Zəif turşuya isə hidrogen sulfid aiddir. 4. Hansı əsaslara aiddir? Əsaslar tərkibi metal atomundan və hidroksid qrupundan, yəni OH qrupundan ibarət mürəkkəb maddələrdir. Baxırıq formullara. Bu tərifə əsasən D variantına baxın. Burada metal atomu natriumdur, hidroksid qrupu isə OH qrupudur. Yəni 4-də olacaq D variantı. Sönmüş əhəngin formulunu yazın. Sönmüş əhəngin formulu kalsiyum OH2. Kalsiyum 2 valentli element olduğuna görə özünə birləşdirdiyi hidroksid qruplarının sayı da 2 ədəd olacaq və mötərizəni bağlayacağıq. Daha sonra 2-ni yazacağıq. 6-ya baxaq. Hansı birləşmə suda həll olarsa hidroksid ionları verir? Hansı birləşmə suda həll olarsa hidroksid ionları. Hidroksid ionu sizi çaşdırmasın. Hidroksid ionu deyəndə OH qrupu nəzərdə tutulur. Əsaslar suda həll olanda hidroksid ionları verir. Əsaslar da formullara baxaq. Əsas bizə C variantında verilib. Tərkibi metal atomu və hidroksid qrupdan, yəni OH qrupundan təşkil olunan mürəkkəb maddələrdir. 7-yə baxaq. Sulfat turşusunun formulu hansıdır? Sulfat turşusu qüvvətli turşulara aiddir. Tərkibi ümumiyyətlə formulu H2SO4-dür. Yəni B variantı olacaq burada. Əsasların tərkibində hansı qrup olur? Biz bayaq da qeyd elədik ki, əsasların tərkibində hidroksid qrupu olur. Yazarsınız ki, hidroksid qrupu olur. Yəni OH qrupu. Hidroksid qrupu olur. 9. Lax yumurta iyi verən turşunun formulunu yazın. Lax yumurta iyi verən turşu zəif turşumuz olan hidrogen sulfid turşusudur. Yəni formulu belədir. H2S hidrogen sulfid. Lax yumurta iyi verən turşudur. 10-cu suala baxaq. Mədə turşusunun formulunu yazın. Mədə turşusu hidrogen xloriddir. Mədədə ifraz olunduğuna görə ona mədə turşusu da deyirik. Yəni H xlor. Bugünkü izahımız bura qədər. Kanalıma abunə olmayı və videonu like etməyi unutmayın. Sağ olun.